Məncə ehtiyac yoxdur. Məncə ehtiyac yoxdur. Buna ehtiyac olmağa bəlkə də var idi hal-hazırda. Çünki benzinin qiyməti əvvəlcədən qalxıb və ikinci devalvasiya ölkədə gözlənilir. Yəqin ki, ilin axırına bunu gözləmək daha məqsəd uyğun olar, amma hal-hazır ki, əhalinin aldığı nə vacibə görə yox, ehtiyac yox idi. Hal-hazırda mən bankomatdan gəlirəm, kart salmışam, yazır bankomatda pul yoxdur. Necə gedim, peşkom gedim. Buna heç bir zərurət yox idi. Onsa cəmatın iqtisadi vəziyyəti ağırdır. Qiymətlər bu cür qaldırmaq cəmatın iqtisadi vəziyyətini ağır zərbə indirir. Pensionerlərdir, məktəblərdir, tələbələrdir. Mən 170 manat pensiya alıram. 30 qəpik, gündə bir 2 manatı gedirəm. Demək, mən gündə 3 manatı marşrutda istifadə eləyəcəm. Əlbəttə, bu xalqın maddi vəziyyət nəzərə alınmaq, bu ədalətsiz qərardır. Bunlar razı deyirik. Fikrimcə, yəni ki, yəni dövlətin büdcəsi ilə qədər bir şeydir. Yəqin ki, digər maaş əmək haqqı qalxıb, yəni ki, onlar qalxırsa, bunu qaldırıb, ehtiyac bilirlərsə qaldırılır. Nə deyə bilər? Ehtiyac var ki, eləyiblər də. Ehtiyac olmasa edə eləməzdilər ki.